Telegram və WhatsApp hesablarının icazəsiz ələ keçirilməsi halları artıb. Elektron təhlükəsizlik xidməti də bu səbəbdən xəbərdarlıq edir. Zeynəb Nadirova müsahibi ilə birgə həmin o xəbərdarlığın detallarından danışacaq. Zeynəb, hər vaxtın xeyir olsun. Hər vaxtın xeyir olsun. Çinarə, bəli, sizin də vurğuladığınız kimi Telegram və WhatsApp tətbiqlərindən istifadə edən şəxslərin, istifadəçilərin hesablarının uğurlanması halları getdikcə artır. Elə bu istiqamətdə də elektron təhlükəsizlik xidməti informasiya verib, müraciət ünvanlayıb ki, hansı hallarda artıq onların hesablarının uğurlanması halı baş verməyə bilər. Ona görə də əsas, belə deyək, məqam ondan ibarətdir ki, hesablarını iki tərəfli təsdiqləsinlər. Bu necə olur və eyni zamanda digər istiqamətdə olan məlumat nədən ibarətdir? Bunu elə elektron təhlükəsizlik xidmətinin əməkdaşı Fariz Ələsgərovdan alacağıq. Fariz bəy, xoş gördük sizi. Artıq son vaxtlar daha da artır bu halların baş verməsi, yəni istifadəçilərin hesablarının uğurlanması. Nə etməlidirlər ki, hesabları uğurlanmamalıdır və eyni zamanda, belə deyək, tətbiqdə hansı, belə deyək, tənzimləmələr etməlidirlər ki, hesabları artıq kimisə əlinə keçməsin? Salam, hər vaxtınız xeyir. Az öncə vurğuladığınız kimi iki mərhələli təsdiqləmə funksiyasının aktivləşdirilməsidir ki, bu istiqamətdə tərəddüdlük hallarının qarşısının alınmasında mühüm rol oynayır. Bununla bağlı vətəndaşlar tətbiqlərin parametrlər bölməsinə daxil olaraq hər bir, belə deyək, tətbiqdə fərqli cür həyata keçirilir bu. WhatsApp platformasında hesab hissəsinə keçid edərək təhlükəsizlik tənzimləmələri həyata keçirə bilərlər. Telegram platformasında isə məxfilik və təhlükəsizlik bölməsindən müvafiq addımları izləyərək iki mərhələli təsdiqləməni aktivləşdirə bilərlər. İki mərhələli təsdiqləmə nədir? Bu, hesabımızda əlavə bir təhlükəsizlik qatı yaradır, hansı ki, hesab ələ keçirilməsinə qarşı müvafiq təhlükəsizlik rolu oynayır və ikinci bir təsdiqə etibar edir ki, hesaba daxil ola bilməsinlər kiberdəluzlar. Bununla yanaşı digər tərəfdən WhatsApp hesabının təhlükəsizliyi ilə bağlı digər parametrlər də var ki, vətəndaşlar onu aktivləşdirə bilərlər. Bura nələr daxildir? Təhlükəsizlik bildirişi funksiyası, həmçinin e-poçt əlavə etmə funksiyası. E-poçt əlavə etmə funksiyası Telegramda da mövcuddur. Bu nəyə kömək edir? Tutaq ki, biz iki mərhələli təsdiqləmə kodumuzu itirdikdə e-poçtumuza müvafiq link göndərilir, bildiriş göndərilir ki, hesabı bərpa etmək üçün. Çox vacib və kritik bir təhlükəsizlik funksiyası da əlavə etsələr təhlükəsizlik baxımından daha effektiv olur. Digər tərəfdən sosial şəbəkə hesablarının, ümumiyyətlə WhatsApp hesablarının, Telegram hesablarının təhlükəsizliyi ilə bağlı vətəndaşlara vurğulamaq istəyirdi ki, fərdi məlumatların təhlükəsizliyinə diqqət yetirsinlər. Bəzi məlumatları, kritik məlumatları, telefon nömrəsi kimi, ünvan kimi, yaşayış yeri kimi məlumatları ictimaiyyətə açıq şəkildə yerləşdirməsinə. Çünki bunun üzərindən phishing cəhdləri həyata keçirilə bilər, hətta yaxınlarımızdan maliyyə sorğusu da həyata keçirilə bilər. Digər tərəfdən fürsətdən istifadə edib bir məqamda vurğulamaq istəyirdim. Bu yaxınlarda bizim Təhlükə Hər Yerdədir layihəsi video çarxı ictimaiyyətə təqdim olundu. Burada biz fərqli istiqamətlər üzrə kiberdələduzluq hadisələrinə toxunduq. İstər küçədə, istər sosial şəbəkədə, istər evdə və yaxud da istər iş mühitində baş verə biləcək təhlükələrə biz toxunmuş olduq. Təşəkkür edirəm, detallı, geniş şəkildə məlumat verdiniz. Bəli, Çinarə, artıq elektron təhlükəsizlik xidməti şəxslərin, istifadəçilərin hesablarının uğurlanmaması üçün nələri etməlidirlər? Bütün detalları geniş şəkildə, aydın şəkildə izləyicilərin diqqətinə çatdırdı. Ona görə də belə halla üzləşənlər varsa və yaxud da üzləşmək istəmirlərsə, artıq bu qeyd olunan məlumatlar çərçivəsində öz hesablarının təhlükəsizliyini təmin etsinlər.